Mənə görə elə belədir. Mənə görə elə belədir. Mənə görə elə belədir. Nə olub ayəşə, niyə bir kefsən? İşdə. Ətənə görüm, nə olub? Özüm uşağın dərdi götürüb də mən. Nətər yəni? Uşaq maldır. Nətər yəni maldır? Amal da bildiyim maldır. 7-də oxuyur, məlluməsi deyir vurma cədvəlini bilmirsən, get vurma cədvəlini əzbərlə. Vurma cədvəli deyə gəzir evdir. Necə yəni, evdə gəzir? Gedib vurma cədvəli sözünü əzbərləyib də, qardaş. Uşaq deyirsən, görsən özün vurma cədvəlini yaxşı bilir, deyir. Onun başqa bir məlluməsi soruşur ki, ən böyük çay hansıdır, deyir, Azər çayın 5 qorunu. Yorulmuruq. Gedib riyazət məsələsində atanın yaşını mənfi 13 çıxardı beyim. Mənfi 13, atanın ürəyi dözər. Yaxşı, yaşan, sən dözərsən, narahat olma. Dözümlü ol da bir əl. Özümü demirəm, məsələdəki atanı deyirəm. Mənfi 13 niyə yaş olsun, deyir. Mənfi 13 niyə yaş olsun. Cəmatın uşağı atom bölürük, qardaş. Bizim uşaq 2 dənə eşyənin arpasını bölənmiş. Uşağına göndərmişəm, bərk-bərk tapışırmışam ki, get 4 kilo qənd al, 1 dənə limon. Gedib 4 kilo limon alıb, 1 dənə qənd. Sonra köpək olub, bunu 3 dənə elə adama biri çatsın da. 3 gün limon yerin, dadamı çatdı bir. Düzələr, fikir eləmə. Qonağın yanında qürənəyib çağırmışam ki, ay oğul, gəl sən də otur. Qonaq buna sual verir ki, böyüyəndə nə olasın? Deyir babası. Babası nə üçün? O genetikdir, onu qarışdırma qardaş. Ay Yaşın, özüm mənim sən çox şişirirsən. Uşaq da böyüdükcə düzələcək də. Şişirdirəm, bir dəqiqə gözlə. Ay, gəl bura. Tez gör, mən Zakir Əmincil də. Yaşın. Ay Yaşın, ağlama da bir dəqiq dur o. Uşaq da böyüyəcək. Qaç deyirsən, onu qaçdı. Gördün onu. Qaçdı sən. Toşun dayısı deyil. Doğrudan. Əzərim saqqalını uzatdım, toşun dayısı deyil. Sən uşaqsan, sən niyə saqqalını uzatdın? Fikir eləmədə düzələcək, sən iyi uşaqdır da. Aya, yox iyi. Mən deyirəm, qaç. Sən niyə qaçsan, telefon p***n yerdə dön keliflərdə. Sən bu zəngərə soruş gör, mən Zakir girdəyim, yoxsa yoxdur. Mənim işim var bu azıcayım, onları həll edeyim. Hər gəsən, gəl çay çək deyəm. Yox, yox, işim var, öpürəm. Görüşərik. Qar üstə. Bizim uşaq mal deyil, sən canım, məni yaratmayacaq. Zakir cildən keçəndə bir bax gör, mən oradayım. Hə, narahat olma, öpürəm. Xəbər eləmə. Narahat olma. Mən orada da öləmsə, mən haradayım, yəni. Mənə görə elə belədir. Mənə görə elə belədir. Mənə görə elə belədir. Salam, Mirək. Salam, Aleykum. Allah rəhmət eləsin. Ölənə rəhmət olsun. Sağ ol, qardaş, sağ ol. Nədə rəhmətə getdi o şəkçi? Bana 2 gün bundan qabaq. Alo. Yastayam. Dedim yastayam da, davay. Davay. Babuşum alır. İki gün bundan qabaq, toya gedirmiş. Çıxıb trasa, başlayıb 160-dan sürməyə. Qabağına bir dənə pavorot çıxıb, güclə, bala ilə bir təhər yığışdırıb, girib də o pavorota. Hə, sağ ol. Girib o pavorota bir təhər. Girib pavorota. Hə, girib pavorota, girib. Başım çatıb toya. Gələn kimi başlayıb oturub yiyib içməyə. Arağı viskiyə qatıb, viskin arağı, arağı viskiyə. Oturub, yiyib içib, yiyib içib. Halıb istəşib. İstəşərdə, ala da. Baxma da, yayın günündə. Bənə. Çıxıb şeyə, çölə ki, biraz havasını dəyişsin. O, göy bir çölə bu, yoxdur. 10 dəqiqə, 20 dəqiqə, 30 dəqiqə, ala 1 saat, yoxdur. Xəbər çıxmır bundan. Başlayıb la bunu axtarmağa. Mərhumun ruhuna bir salıb. Allahümme, səlli, Allah Muhammed və Ali Muhammed. Allah rəhmət olsun. Allah rəhmət olsun. Çıxıb nə görsələr yaxşıdır? Hə. O görüblər ki, kanalın qırağında diyanıb. O tez qaçıblar boyun yanına. Bunlar çatana yaxın ayağı sürüşüb. Sürüşüb kanala pramoy. O bir tər bunu tutublar, bunu gətiriblər toyxanaya. Toyxanaya gətiriblər. Bu başlayıb yenə içməyə. Bax, buna deyən yoxdur bu qədər içməyə. Rəhmətli yiyibsən, eləyəsindir. Salam, Əleyküm. Əleyküm, salam. Görə bilər, vəziyyət pisdir. Yaman gündür. Vəziyyət, hə, yaxşıdır. Neyi, bir dənə ayıq sürücü çağıraq, bunu göndərək. O, şimdi güclə, bala ilə bir dənə ayıq sürücü çağırıblar. Bunu zar-zar otusturublar o maşına, göndəriblər, gedib evə. Gedib yatıb. Sonra səhər açılıb, qaqaş. Atası gəlib ki, Namiq, ay Namiq, Namiqdən xəbər yox. Namiqdən səs çıxmır, elə bil. Namiqdə səs yox. Namiqdə səs yox, hərəkət yox. Qarışıb bir-birinə, ay Namiq, qışqır, bağır, arvat, uşaq qarışıb hamısı bir-birinə. Yetim durmur. Namiq gözünü birinə açıb beləncinə, yarı yuxulu vəziyyətdə də beləncinə. Deyib, baba, papa. Soğuk Uy. Şiyə deyil.
Kişi eşidib, kişi eşidən kimi infarkt olur. Ne danışsın ola? Eşidən ölüb ki ola? Kişi deyirəm o sözü eşidib. Deyilə Namiqin özü gəldi. Atasına istəyirsiniz bir dənə baş sağ ol verək də, nə də olmasa. Mənə görə elə belədir. Mənə görə elə belədir. Mənə görə elə belədir. Deməli belə. Adınız Rafiq idi də? Yafiq. Rafiq. Yafiq, Yafiq. Aksakal, Yafiq adında ad olur. Aa, çox üzr istəyirəm. Siz R hərfin deyə bilmirsiniz yəqin. Doktor Qadanal, mən deyə bilirəm. Rəhmətlik atam deyə bilmirdi. Necə yəni deyə bilmirdi? Rəhmətlik vallahi yaxşı kişi idi. Mənim də adım Pakizədir, mənə həmişə Əlövsət deyərdi. Yaxşı kişi idi, Allah rəhmət eləsin. Bir dəqiqə, xala Əlövsət hara, Pakizə hara? Bunun nə dəxli var bu? Yox, bunun bir dostu var imiş, Əlövsət adında. Mənə də rəhmətlik yaman oxşadırdı ona. Deyirdi, sən onu oxşuyursan, ona görə həmişə öyrənə kimi kişi mənə Əlövsətdir elə. Onun içində yatsın. Doktor, qadan alım, nə oldu? Baxdın mı o rentgenə yoxsa? Mən baxdım rentgenə. Sizin başınızda heç nə yoxdur. Nədir yəni heç nədir? Mən deyirdim də. Valla 30 ildir bu kişiyə deyirəm, başa salamıram. Deyir, mənim başında nəsə var, deyirəm, valla sənin başında heç nə yoxdur. İnanmır mən. Dayan. Mən, doktor qadan alım, mən 30 ildir əziyyət çəkirəm, baş ağrıdan. Ha, onu deyir, doktor. 30 ildir baş ağrısından valla heç bir iş görmür ha. Nə vaxt buna deyirəm, gəl bunu elər, gəl onu elə deyir ki, yox. Deyir, mənə dəymə, buyum mənim başıma ağrıyır. Azakiri! Yafiq bəy, yəqin ki, sadəcə soyuqlamısınız. Doktor qadan hanım, nə soyuqlamaq? Mən cavan yaşında kəndin ən dələvoy oğlanı idim. Belə bəhk gedən, başda gedən. Nətər soyuq... Mən niyənə kim bilmirəm ki, qrip nə olan şeydir? Yafiq bəy, görürsünüz, özü də deyirsiniz cavanlığında. İndi boynunuzu alın da qocalmışsınız. Ay, doktor, ay qadan hanım, bir dəqiqə kiri. Sən qadan hanım, mən yaşımı toplasam, zəhmi cümlətanı 65 yaşım var. Maşallah. Boynuna qoyanmazsınız, doktor. Mən də neçə ildə çalışıram, deyir, yox, mən əmin o cavar Yafiqəm. Sən qocalıbsan, daha mən bu boynuna qoya bilmirəm ki, sən daha qocalıbsan. Kirim, ona kirim. Kirimsən, elə bilirəm. Ay, doktor, bunun yaddaşlı kifdi, qocaldıqşa. Keçən dəvə bunun qardaşı oğlu gəlibdi, Moskvadan. 18 ildə gədəni görmürük. Gədənin üzə baxıb, deyir ki, sən kimsən? Tanımadı gədəni. Qaz tanımaram, dana, mən onu axırıncı evə görəndə o 2 aylıq çağaydı. 18 ildən sonra nətər tanım onu? Nətər tanımadım, mən nətər tanıdım, yaxşı. O uşaq doktor, valla, doğulan edər kifir içi, hələ deri qalıbdır, hələ kifir qalıbdır. Başı da o 0-11-in skorusuna oxşuyur. Heç dəyişməyibdir. Mən o başı harada görsən, tanıyaram, valla. Sən nətər tanımadın? Özdə rəhmətlik qaynatam oxşuyur. Kofya özü də, kofya rəhmətlik qaynatam. Buradan birini vuracaq, Adətən, insanlar yaşlandıqca bu yaş söhbətini biraz gec qəbul edirlər. Yəni, narahat olmayın, bu təbii bir şeydir. Ay, doktor, nə qəbul eləməyi? Nə qəbul eləməyi, ay, doktor? Bu qəbul eləmir ki? Keçən dəfə o internetdə, Facebookda, qızlarında aşağı yerdə tutmuşam mən abını. Onu demirəm. İndi demirəm, ə? Özdə götürüb qızlara yazası mesajı statusa qoyubdu, WhatsApp-da. Nə qoz alsın, özdə hava boyda hərflərlə. Onsa mənə bir yadır eləsəsə cəmaatın içində. Heç onu çox balaca hərflərlə yazsın. Əslində, yaşlı insanların internet... Ay, doktor, yenə əlindən bir şey gəlsə, valla yanmaram, heç dat demərəm. Sən hansı günə yazsan o mesajları cəmaata? Kiril. Ay, doktor, keçən dəfə bunu dişi ağrıyır. Deyirəm ki, gedək həkimə göstərək da, görək nədir, niyə ağrıyır sənə o dişin? Mənə deyir ki, bəlkə mənə ağrı dişim çıxır. Hə, nədə olanmaz? Nətər olur. Sənin yaşlıların qırğı çıxır, sən ağrı dişi çıxa vaxtında indi. Allah şeytana nəhlət eləsin. Yafiq bəy, gəlin belə eləyək. Mən sizə bir dərman yazım, ən yaxşısı. Siz bunu bir həftə istifadə edin. Əgər keçməsə, başqa bir şey fikirləşərik. Həkim, nə yazılıb burada? Siz göstərin aptekçilərini, onu da deyəcəklər, narahat olun. Doktor, bunu gözdə görmür. Həkim buna aşı yazıbdır, lupası bax, hamı boyda. Deyir, tax, deyir, yox, mənim gözüm çox qəşək görür. Ha, oxudun, ha, indi sən onu. Azda, qutar da, nədə? Aşkı taxardın da saat deyək. Qutar da, nədə, qutar. Taxmırsan da oxuda bilmirsən, ha. Boynunu armır da, doktor. Doktor, indi mən bu dərmanı yeməkdən əvvəl atırmıyım, yoxsa nətər? Yeməkdən sonra. Sən yeməyinin əvvəl axırı var. Ay, doktor, bunun kənəsi olsa bütün gün işləyir. Səhərdən axşama kimi kənəsi işləyir. Sən yeməyinin əvvəl axırı varmı? Amma sən dəyəsən acımısan, apsat yumruğu qoyacam, doyasın. Yeməkdən sonra atın, Yafiq bəy. Yeməkdən əvvəl? Yeməkdən sonra. Yeməkdən sonra? Sonra deyir, sonra! Həzlək çıxan da qulağımın dibində! Ay, eşitmirsən daha, üç dəfə dedi! Kar var burada! Eşitmirsən daha, kar olmasa eşitirsən, 10 dəfə dedi ki, yeməkdən sonra! Həz, dur, həz qabamadır ki! Mən
Dur! Her şeyi işitirsən sonra. Başımı xarab eləmə, dur. Ay, doktor, keçin də televiziyonu açıq. Ağzı çıx çölə, düş qabağıma. Səsini al, ey! Düş qabağıma deyirəm. Doktor, gedirəm. Keçməsə 2 günə gələcək. Buradayam, narahat olmayın. Haçan siz gəlin. Doktor, gələcəm, ha keçməsə. Buyurun, gözləyirəm. Ha, gəl, gedək görək dərmanı tapırıq mı? Görək nə tər olur. Düş az qabağıma. Ha, mən deyəndə çıxırsan. Ağzı tutar da, nədir? Sən səni təbibin altına saracam. Al, dəqiqə dur. Mənim yanımda deyirsə, cəmaət qabağında. Mənə görə elə belədir. Fit. Mənə görə elə belədir. Fit. Mənə görə elə belədir. Neynirsən sən Kamil? Ay, işdə neynəyəcəm? Milçənin əlində qalmışam. Milçəni öldürürəm. Bayaqdan 3 dənə erkək milçə, 2 dənə də dişi milçə öldürmüşəm. Hardan bilirsən erkək hansı, dişi hansıdır? Bax bu nə sualdır? Nə tədiyən hardan bilirsən? Bu üçü pivəb dukasının üstündə idi, ikisi də telefonun. Kamil, boş-boş danışma. Gör ki, bindən nə çıxıb. Nədir bu? Aç kimdir evdə qalıb, görürüm. Nədir bu, Kamil? Kağızın üstündə Məstanım yazılıb. Kimdir bu? Hədi, Məstanım kim olacaq, Məstan? Mən də o izləyirəm, bu dəfər kim olacaq bu? Bu səfər Məstan şeydir. Rafiq yoxdur, mənim dostum. Rafiqə pişik alırdı. Rafiq kimdir? Həbi, qulaq olsun. 2 saat oturub buna ad fikirləşir. Pişik ad qoymaq çox çətindir. Aynə qoyaq, toplan, zad, oradan burada Məstan. Mən də yaddaşım zəifdə Məstanı yazdıq ki, mən də o yadımda qalır. Kamil, Rafiq kimdir? Rafiq mənim dostum. Kamil, sənin Rafiq adı dostun yoxdur. Mənim dostlarım mənə yaxşı bilirsən, mənim əsgərlik yoldaşım, əsgərlik yoldaşım. Kamil, sən əsgərlikdə olmuşsan? İndi belə oldu, əba, sənin iç üzün belə açılır. Əsgərlikdə olmamışam, vur üzümə. Kamil, mən niyə tanımıram? Haradan tanımırsan Rafiqi? Niyə deyək ki, adını çəkməmsən? Əsgərlik yoldaşım, mən gələ əsgərlikdə oldum mənim. Bankomatda tanış olmuşuq. Ta oradan indi birbirimizə əsgərlik yoldaşı təsəlli veririk. Nə deyək, nə istəyən? Cafer, də götür Cafer. Dostum, bir şey zəng edir. Bir dəqiqə də. Məstan. Məstan, mən nə deyim? Məstan götürəm, mənə deyəcək uzaqbaşı. Miyav, miyav. Nə deyə bilər? Deyək ki, Rafiq mənə baxmır, nə bilir, mənim kafrizlərimi götürmür. Sən özün pişik çətindir, bu bildiyin qoşqazda mən bununla nə söhbət edeyim? Kamil, dedim ki, aç cavab ver. Tez elə. Bir dəmdən sonra. Tez elə, gör nə deyir. Yoxdur. Aç cavab ver. Miyav, alo. Hə, Məstan. Rafiqin yoldaşı Əhməd idi. Niyə, nətər, nə oldu ki, nə vaxt oldu? Ay, vay, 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 Allah rəhmət eləsin, Allah... Yox, Məstan, mən bugün gələməyəcəm, mən bugün yoldaşımla, ürəyimlə vaxt keçirdik, mən çıxamıram, üzr istəyirəm. Allah rəhmət eləsin. Oldu, oldu, sağ ol, Allah rəhmət eləsin, öpürəm, sağ ol. Hə, nə olub? Nə deyir Məstan, nə deyir? Məstan da pis xəbər verir, deyir şeydir, Rafiqin yoldaşı Əhməd idi. Bəs niyə getmirsən? Demirsən, dostumdur, yaxınımdır, əsgəri yoldaşımdır. Get də, get yanında ol da. Bax, görsən, yenə üstümə düşürsən. Bax, deyirəm ki, Rafiq də bu 6 dəfə evlənib bu adam. Adamda 100 dolar da 5 dəfə mənə arvadın yasına çağırır. Mən onu bir dəfə çağırmamışam. Hansı üzlə gedim oraya? Köz sənin başına, Kamil, köz sənin başına! Deyəm, Məstan, sənin mənə. Mənə görə elə belədir. Fit! Mənə görə elə belədir. Fit! Mənə görə elə belədir. 2 saat otduq, belə bir işlə şeylə. Bu ütüsü qırışdı. 3, 2, 1, 7. Rafiq bəy, o? Yələ, yələ. Nə oldu? Az bir çirin! Az çirin bir ək! Geç, az dəfə! Az 65 yaşlı mənim! Mesaj, mesaj yazır cəmata. Mesaj, mesaj yazır. Keçən dəfə burada o internatda Bakı bu kadar. Orada yine şey yok idi, o yolda bir ağır bir ağır. Sağ ol, dayan ben. Hadi neyine de olur? Niye gülürsen? Niye gülürsen İbiş? Niye gülürsen? Sen bak. Gülme de, bura ki monster cüdüden oynamışık da. Yok, bir ahırın oynadı, söyle. Kur bir tane kutu. Söv, söv. Kavar, söv. Bek sürmeye boş. Aaaaaa!